çıx get. Bağışla. Fikirlərim yenə gedir tərsinə. Yenə əlim alnımda şeir yazıram sənə. Çöldə də dəli tufan sağına yağış yağır. Bu yaz mənə oxşayır, tez-tez özümdən çıxır. Sən gedəndən belədir, tufan, göy gürültüsü. Sənin gediş şəklini boş qalan tutqusu. Axı ad gün idi ötənlim bu vaxtı. Tortu kəsilmiş qutu o gün üçün darıxdı. Mən də qutudan betər darıxdım, biləsən. Məni anlamaq üçün gərək tərk ediləsən. Sən məni anlamazsan, biraz başqa təhərəm. Gəh dostan, sevgilidən, gözümdən küsərəm. Anlamazsan, ay adam, göydən düşmüşəm yerə. Mən bu cavan bədəndə qocaldım birdən-birə. Saçlarım topa-topa töküldü qurşağıma, qırış-qırış çökmüsən bütün yaraşığıma. Gözüm dərinə batdı, kirpiklərim qısaldı. Boyum onsuz az idi, hər gün biraz azaldı. Anlamazsan, bilirəm, heç bir adam anlamır. Dostum, qardaşım, bacım, anam, atam anlamır. İndi bircə çarəm var. O da səni unutmaq. Çıx yadımdan, ay adam. Məndən uzaq ol, uzaq. Niyə yetmirsən axı, nə dərdim deyib sənə, məndən belə tutmağa axı kim deyib sənə, belə olmamalıdır, hələ çox azdır yaşım, çıx get məndən, ay adam, get. Biraz cavanlaşım. Getsən bəlkə düzəldi, bəlkə gələnim oldu, halımdan anlayanım, qədir bilənim oldu. Həm xaişdir, həm tələb, Allah gözüm işıqı. Məndə nəyim var götür, çıx get, adamsın axı, çıx get, adamsın axı.